Rusiyanın Belqrad vilayətinə Ukrayna qüvvələrinin növbəti hava hücumu olub. Pilotsuz uçuş aparatlarından atılan raketlər yaşayış evinə və bir avtomobilə ziyan vurub. İnsanlar arasında zərər çəkən olmayıb. Bu barədə Belqradın qubernatoru Vyacheslav Gladkov məlumat yayıb. Rusiya qüvvələri isə Ukraynanın enerji infrastrukturuna hücumları davam etdirirlər. Son raket zərbələri nəticəsində Odessa vilayətindəki enerji obyektlərindən birində yanğın baş verib. Nəticədə 170 min abonent işıqsız qalıb.